sizlərə biraz anonimlik qaydası haqqında danışmaq istəyirəm. Yəni, bir psixoloqa müraciət etdiyinizdə məlumatlarınızın gizli saxlanılması qaydası. Çünki bu hallarla təəssüf ki, qarşılaşırıq. Pasiyentlərin bəzən bizim məlumatlarımız çox paylaşılır kimi şikayətləri ola bilir. Bu, yanlış bir adımdır. Təbii ki, heç kəs sizin ad, soyad, kimlik məlumatlarınız və şəxsi həyatınızla bağlı məlumatları başqa birisi ilə bölüşmə haqqına sahib deyil. Psixoloq adı altında, yəni iş olaraq əgər psixologiya işi görülürsə orada, sizin məlumatlarınızın başqa birisi ilə paylaşılması haqqına sahib deyil. Bunlar anonim şəkildə qorunmalıdır və gizli şəkildə məlumatlarınız saxlanmalıdır. Əksi hallar əslində çox ciddi etik qayda pozuntusu olaraq dəyərləndirilir.